Mən insana insandan da yaxınam. Ən çox yaxın bizə Allahımız, Rəbbimiz, Xaliqimiz olduğuna görə ən böyük, ən ağır məsuliyyət də onun qarşısındadır. Ona görə qiyamət günü soruşulacaq. Qiyamətdən qabaq qəbirdə soruşulacaq. Allah barədə soruşulacaq. Rəbbin barədə soruşulacaq. Xaliqin barədə soruşulacaq. İkinci məsuliyyət Peyğəmbər və ali Peyğəmbər qarşısındadır. Çünki ikinci yaxın olardı. Onlar niyə yaxındılar? Çünki əlimizdə mötəbər hədislərimiz var ki, Həzrəti Rəsulullah sallallahu aleyhi və alihi və səlləmdən soruşdu ki, səhabəsi, Ma huvə əvvəlu xəlqillah, Allahın birinci yaratdığı nədir? Həzrəti Rəsulullah cavab verdi. Dedi, əvvəlu ma xələqallah nuri, birinci Allah xəlq edib mənim nurumu. Və minhu xələqə kulli şey, və ondan bütün şey yaradıb, nə varsa yaradıb ondan. Deməli, bütün varlıq aləminin, ancaq mən maddiyyatdan danışmıram ha burada, mən mələkut aləmindən, ruh aləmindən danışıram, həqiqi aləmdən danışıram. Bütün varlıq aləminin mələkuti Məhəmməd və Ali Məhəmmədin nurundan xəlq olunur. Madəm ki, əslimiz olardı, o zaman ən yaxın bizə olan odur. Elə mən elə bilirəm ki, o hədisin də mənası budur. Ya Ali, ənə və ənd əbəvə hazihil ümmə. Ya Ali, Peyğəmbər buyurdu, sənlə mən bu ümmətin atalarıyıq. Mən bunu belə başa düşürəm. Bəli, burada Peyğəmbər salavatlı ata deyəndə buyurur ki, bəli, bütün bu ümmətin, əlbəttə niyə ümmət? Çünki ümmət ən yaxın olduğuna görə, amma əslində bütün varlıq aləminin əsli bizim nurumuzdan xəlq olunur. Yaxşı. Sonra insan məsuliyyət daşıyır ata və anasının qarşısında, valideyn qarşısında. Və cavanlara da sözüm, yadınızda qalsın bu. Valideyninə ağ olan insan ən sadə peşə nədir? Ən sadə peşə. Mən bilmirəm, siz deyə özünüz hərə özü üçün fikirləşsin. Ən sadə peşənin də dalınca düşsə müvəffəq olmaz. Heç vaxtı müvəffəq olmaz. İndi biri mənə deyər ki, filan kəs var idi, məsələn, atasının başına qışqırdı, pul da qazanırdı. Deyərəm, yox, pul qazanmaq müvəffəqiyyət deyil. Müvəffəqiyyət, uğur qazanmaq, bərəkət ayrı bir şeydir. Bərəkət malın çoxluğu da deyil. Bərəkət malın azlığı da deyil. Bərəkət tamam başqa bir şeydir. Nurani həyat sürməkdir. Rahat həyat sürməkdir. Xatircəm həyat sürməkdir. Gözəl həyat sürməkdir. Qur'anın dili ilə desək ki, Allah Qur'anda buyurur ki, Allah istəsə ki, bir insanı gözəlləşdirsin, onun qəlbinə inşirah verər, ürəyi genişlik verər. Bax, xoşbəxtlik ürək genişlikdir, əzizlərim. Odur xoşbəxtlik. Amma Allah ki, istəsə ki, bir nəfərə əzab versin, Qur'anda deyir ki, onun qəlbin dar eləyər, dar. Dar qəlb bilirsiniz nədir? Ondan incir, bundan incir, ondan küsür, bundan küsür, onun dalınca danışır, bunun dalınca danışır, onun qeybəti, bunun qeybəti, onun həyatı yoxdur onun. O bu dünyada cəhənnəmi yaşayır, xəbəri yoxdur. Onun həyatı həyat deyir, xəbəri yoxdur. O rahatlıq bilmir nədir, mənəvi rahatlıq. İndi biri deyəcək, yenə deyəcək mənə, o günləri gedmişdi Naftalana istirahata. Deyirəm, yox, onu demirəm mən mənəvi rahatlıqdan danışıram. Mən ruhi rahatlıqdan danışıram. Mən aram olmaqdan danışıram. Mən böyük qəlb olmaqdan, sahibi olmaqdan danışıram. Ali cənablıqdan danışıram mən. Bütün bu çətinliklərə sinə gərməkdən danışıram. Bəli, bundan danışıram. Ona görə valideyninə ağ olan, valideyninin üzərinə səsin qaldıran. Çünki bilirsiniz də Allah Quranda deyir ki, la taqullahuma uf. Onlara uf deməyin, uf. Uf nədir? Yəni bir söz deyəndə da heç qayıtmıram, səsimi də qaldırmıram. Ancaq üz gözümü turşuduram, məsələn bu yenə başladı. Deməklə yox ha, üz gözümü turşutmayla. Allah ona adını qoyur uf. İmam Sadiq əleyhissalam dedi ki, əgər bundan da balaca olsaydı, Allah onu da haram eləyərdi. Ancaq ən balacası budur. Yəni bunu da belə Allah yasaq eləyib. İndi Allah bunu niyə haram eləyib?
Bizə görə. Çünki bilirik axı. Bilirik axı biz. Nə bizim elədiyimiz əməllərin, vacibatın, ibadətin Allaha bir fayda verə bilərik, nə biz haramla, günahla Allaha bir zərər verə bilərik. Onun əlindədir bütün yerin və göylərin xəzinəsi. Odur Rəbbimiz, odur Xaliqimiz, odur yeri və göyləri yaradan, odur ehtiyatsız, odur qəniyyül mütləq. Bütün gözəlliklərin hədsiz, hüdudsuz Allahdadır. Amma nəyi vacib eləyibsə bizə görə eləyib. Nəyi haram eləyibsə bizə görə haram eləyib. Ona görə əzizimiz necə deyirdi? Həmişə bu cür izah eləyərdi. Deyərdi ki, haramı qorxulu kimi deməyin. Haramı deyin ki, insan sənin xoşbəxtliyindən ötürüdür. Günah sənin xoşbəxtliyindən ötürüdür. Sənin abrından ötürüdür.